Salam əziz dostlar, salam əziz müştərilərimiz. Yeni mallarımız da gəldi, bax görürsüz. Preslə yeni mallarımız gəlib. İnşallah gəlib mallarımızı, bax yenə deyirəm, burada deyirəm 50 ədəddən, 100 ədəddən yuxarı alana, yəni 1 manat 50 qəpikdir. Bax, sonra gəlib deməyin ki, ay belədir, elədir. Bir də yay şalvarlarımız, bax yay şalvarlarımız var. Burada da yay koftalarımız var. Yay koftalarımız, yay şalvarlarımız hamısı 2 manatdır. Yay malı 2 manatdır. Amma payız, qış mallarımızı görürsünüz, yaz mallarımızı görürsünüz. Yaz, qış mallarımız hamısı 1.50-dən. Yəni topdanlara. Əgər 5-dən 10 dənə alanlar üçün, yəni ədəd-ədəd, 5 dənə, 3 dənə belə alanlar üçün 2 manatdır. Amma topdan çox alan müştərilərimizə, optavoy müştərilərimizə, 50 dənədən, 100 dənədən yuxarı alan müştərilərimizə 1 manat 50 qəpikdəndir. Yəni az mal alanlar gəlib deməsin ki, ay 1.50-yə ver, 2.50-yə belə elə şey yoxdur. Yəni ancaq topdan müştərilərimizə yeni mallarımız gəlib. İndi bunları biz açacağıq, hamısına bir-birə baxacaqsınız. Yəni çeşid-çeşid modellərdir. Yəni çoxlu çeşidlərdə yenə gəldi. Gəlib Liboy mala bax. Liboy şalvarı, koftanı bax buradan əlinizi atıb götürüb baxa da bilərsiniz, seçə bilərsiniz. Hamısı 1 manat 50 qəpik. Yəni çeşid-çeşid. Burada özünüz görmüşdünüz ki, yəni elə koftalar var ki, super koftalar var bunların içində. Rahat seçib götürə bilərsiniz. Yeni gələn mallarımızın da içindən çıxan modellərə baxın görün özünüz də. Təzə gələn mallarımızda bax belə modellərdir. Donlardır, hər cür modellər. Gəlib rahat əldə eləyə bilərsiniz. 1 manat 50 qəpikdən, əgər çox alanlara 50 dənədən yuxarı olursa, 1.50-dən Pakistan malları da hamısı 1.50-dən rahat gəlib əldə eləyə bilərsiniz. İndi mən modelləri açacağım, vitrinə vuracağıq, şəklinin videosunu da görəcəksiniz. Ayağı qaşdı lasinlər də, belə şeylər də var. Rahat gəlib əldə eləyə bilərsiniz, xanımlar və cənablar. Optavoy filiallarımıza da demək istəyirəm ki, əlaqə saxlasınlar bizdən 057-71-93-55 əlaqə nömrəmizi. Əlaqə saxlayın, hər cür, bax, görsünüz çeşidlərə baxın, fikir verin. Bu cür zamoklu modellər də, hamısı babular, gördüyünüz hər şey 1.50-dən gəlib rahat əldə eləyə bilərsiniz. İçəridə də 2 manat dər şey, 2 üçün bax. Yəni, sədərəkdə bu mağaza bir dənədir, yeri ünvanı deyirəm. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Bax, görürsünüz, burada yazılıb. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Bütün mallar 3 azın olan mağaza. Bu da Instagram, YouTube səhifələrimizdir. YouTube səhifəmiz də var, Instagram səhifəmiz də var. Baxırsınız, görürsünüz, bura 5-ci sıradır. Bax, yuxarıda yazılıb 5-ci sıra. 5-ci sıra 30-40 metr gəlsəz, rahat tapa bilərsiniz. Şirniyyat tərəf, yəni şirniyyatla üzbəüzdür bura. İçəri girəcəksiniz. Şirniyyatla üzbəüz 5-ci sıradan içəri girib 30-40 metr gəlib rahat bizi tapa bilərsiniz. Səhv salmayın, yerimiz başqadır. Yəni başqa yerlərə gedib səhv salmayın. Bizdə başqa yerdir, başqa ünvandır. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Burada hər şey 1.50-dən oldu. Bütün qışmallarımız hamısı 1.50-dən. Gəlib rahat əldə eləyə bilərsiniz. Veşilkalarda da gördüyünüz modellərimizin hamısı 1.50-dən. Topdan qiymətlə gəlib əldə eləyə bilərsiniz. Yeni mallarımızı açacaq, paketlərinə də açacaq, bir-bir hamısına baxacaqsınız. Həmişə alan müştərilərimiz var. 5 ildə, 10 ildə biz işləyirik, baxırlar, görürlər, gəlib əldə eləyirlər. Hər cür modellər, hər cür koftalarda var.